Ermənistan Xarici İşlər Nazirliyi Egey dənizində və Şərqi Aralıqda son prosesləri və hərbi dəniz qüvvələrinin fəaliyyətini izləyirmiş. Axaras xəbər verir ki, bu barədə Ermənistan Xarici İşlər Nazirliyi bəyanat yayıb. Bəyanatda Yunanistan və Cənubi Kiprin fəaliyyətinə dəstək ifadə edilib. Qeyd edək ki, Şərqi Aralıq dənizi ilə bağlı problemlər haqda ya regional güclər və sahilyanı dövlətlər, ya da qlobal super güclər açıqlama verir. Ermənistan kimi kiçik və Şərqi Aralığa uzaqdan yaxından heç bir aidiyyatı olmayan, problemlər içində olan və iyanələr hesabına yaşayan bir dövlətin hansısa açıqlama verməsi və prosesləri izləməsi sadəcə gülüncdür. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.